اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. لا حول ولا قوة إلا بالله العلي العظيم. آلاف التحيات والسلام على رسول الله الأمين وعلى أهل بيته الأطيبين سيما بقية الله في الأراضين. روحي وأرواح العالمين لتراب مقدمه فداه، واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد، عباد الله، أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر والنظم أمركم. بسم الله الرحمن الرحيم. إذا جاء نصر الله والفتح ورأيت الناس يدخلون في دين الله أفواجا فسبح بحمد ربك واستغفره إنه كان توابا. صدق Allahul Aliyyul Azim. Allah bəndələri, əvvəl özümü, sonra siz əzizləri ilahi təqvaya, ilahi nizam-intizama, Allah bəyənən şəkildə düşünüb, Allah bəyənən şəkildə əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin inşallah. Allah zamanə imamının zuhurunu təcil eləsin, bizi zuhura hazırlanlardan qərar versin, zuhuru yubadan günahlarımızı əff eləsin və günah etməməkdə bizlərə fərasət, inayət eləsin. Bugün Əhl-i Beyt əleyhissalam məktəbində olanları bəzi şeylərlə qınayırlar, ittiham eləyirlər, əlbəttə bilmədiklərinə görə, başa düşmədiklərinə görə və yaxud da başa düşüb düşmənçilik ucbatından bəzi həqiqətləri cəmaata səhv başa salmaqla həqiqətin üstünə pərdə salmaq istəyirlər. O məsələlərdən də biri bizim əqidəyə uyğun olaraq təvəssül məsələsidir. Mən bugün Allah tövfiq versə inşallah sizin bərəkətli huzurunuzda Allahın köməkliyi ilə ümumiyyətlə Quran və hədislərə əsasən təvəssülün mahiyyəti haqqında bəzi inşallah müzakirələri sizdən aparacağıq. Əvvəlcə təvəssül barəsində bu bizim əqidəmizdir. Başlamamışdan qabaq istəyirəm bir hadisəni, İmam Cəfər-i Sadiq əleyhissalamın vaxtında olan bir hadisəni danışam. Təvəssülün sadə bir izahatın bu hədisdə inşallah ümidvarən başa düşəcəyik. Allah rəhmət eləsin, Şeyx Kuleyni bir era qabaq yaşamış bizim alimlərimizdəndir. Üsul-i Kafi kitabı yazıb. Üsul-i Kafidə hədisin adresin ünvanını deyim. İmam-ı Sadiq əleyhissalamın mövludu babında ikinci hədisdir bu, oxuduğum hədis. Ümidvarən bir dərs ünvanında qulaq asacağıq ki, nəticə ala bilək. Orada belə bir hadisəni yazır. Buyurur, Rüfeyd adında bir şəxs Şamda yaşayırdı. Bir gün Şamın hakimi İbn-i Hubeyrə bu Rüfeydin üstündə qəzəbləndi. Şam valisi İbn-i Hubeyrə adları ilə deyirəm, Rüfeydin üstünə qəzəbləndi. Rüfeyd gecə ilə qaçdı Şamdan. Bilmirəm neçə günə gəldi çıxdı, amma gəldi çıxdı Mədiniyə İmam Cəfər-i Sadiq əleyhissalamın huzuruna, 6-cı imamımızın huzuruna. Bu özü də bir dənə mesajdır ki, adam dərdi olanda zəmanə imamına bir yüz tutar. Gəldi İmam Sadiq əleyhissalamın huzuruna, ağaya dedi, ağa, yox yerdən qəzəbə düçar olmuşam, İbn-i Hübeyrə mənim edamıma hökm verib, qətlimə hökm verib, mənə bir yol göstərin. Ağa buyurdu, dərhal qayıt Şama. Dedi, ağa, məni şirin ağzına atırsan, ölümə göndərirsən, mən oradan qaçmışam, sizə pənah gətirmişəm, mən necə qaydım? Həzrət buyurdu, qayıt Şama və İbn-i Hübeyriyə bu cümləni denən, Qəd əcarəni imamun Cəfər İbn Muhammedun Sadiq aleyhissalam. Qayıt bu cümləni denən, mənə pənah verib, mənə sığınacaq verib, mənə şəfaət edib zamanın imamı İmam-ı Sadiq aleyhissalam. Bir dənə bu cümlə ilə ged İbn-i Hubeyrənin huzuru qarşısına. Deyir, oradan çıxdım, zamanın imamı əmr elədi deyə mən daha ikinci söz deyə bilmədim.
Oradan çıxdım. İmamın əmri Allahın əmridir. Allahın hüccəti, Peyğəmbərin əmri, imamın əmri gəlirsə bunu Allahdan gəlmiş kimi qəbul eləməlisən və əmrə itaət eləməlisən. Deyir, qayıtdım Şama. Mən deyir, Şam şəhərinə girəndə məni bir nəfər gördü. Dedi, inni ərə vəchən məqtula. Biz deyirik, sifəti ölü sifəti çəkilib. Artıq sən görürsən ki, elə bil ölübsən. Deyir, mənə bu söz dedi, qorxumdan da ölürəm. Mən gəldim saraya girdim, İbn-i Hübeyrənin qarşısına çıxdım. Dedim, mən gəlmişəm haqqımda edam hökmü çıxan, Rüfeyd mənəm. Məni görən kimi İbn-i Hübeyrə əmr elədi, edam dəstgahı qurulsun. Edam alətləri gətirilsin, edam olunacaq. Qoymurlar da danışmağa, məni çıxartdılar edam kürsüsünə. Dedim, icazə verin, heç olmasa bu sonda bir cümləm var, onu deyim, sonra edam eləyin. Dedilər, deyil. Dedim, qəd əcarəni imamun Cafar ibn Muhammedin Sadiq aleyhissalam. Mənə sığınacaq verib, mənim şəfaətçim İmam Sadiq aleyhissalamdır. Bu cümləni eşidən kimi əlbəttə ki, Allah yer kürəsində, Allahın, Peyğəmbərin, imamın əmrin dinləyə bilən, qəlbi ölməmiş insanların sayın və bərəkətini artırsın inşallah. Elə bu cümləni eşidən kimi İbn-i Hübeyrə dedi, yığışdırın edam alətlərin. Yığışdırın və gəldi, durdu, oturduğu o kürsüsündən gəldi mənim qarşıma. Dedi, mənə halal elə. Mən səhv eləmişəm sənə qarşı. Və mən sənin canı qorxuya salmışam, buradan Mədiniyə qaçıbsan. Gətirmişəm səni edam kürsüsünə çıxartmışam. Sən ölüm qorxusu yaşayıbsan. Əgər dildə belə halal eləsən də mən rahat deyirəm. İstəyirsən o edam alətlərin qurdurum, eyni hökmü sən mənim üstümdə elə. O ölüm qorxusun mənə yaşat ki, mən arxain olum, sən məni halal elədin. Dedim, halalın olsun, amma nə oldu bir cümlə səni bu cür fikirdən bir anda dəyişdirdi. Qayıt dedi, sənin üçün şəfaətçi, sənə zamin o şəxs durub ki, onun şəfaəti yerlə göyün arasında olan yer kürəsində nə qədər insanlar var, hamısına bəs eləyər zamanə imamının şəfaəti. Təvəssül budur, sadə dildə bir hədisdə oxuyuram. Dünya təvəssül dünyasıdır. Hər bir bu təvəssülü inkar eləmək özü ağla ziddir. Amma indi Qur'anla, əzizlərim, Qur'an 3 dənə bizə nicat yolu buyurur. 3 dənə fəlah. Fəlah biz azanımızda da oxuyuruq. Həyyə aləl fəlah, tələsin fəlaha. Bu fəlahın özünün izahı var da, ora varmıram. İstəyirəm ki, məqsədimə çatım. 3 dənə fəlah, nicat yolu buyurur. Hansı ayədə? Maidə surəsi 35-ci ayədə. Əuzu billah. Ya eyyuhəllezine amenu ittaqullah vəbtəğu iləyhil vəsilə və cahidu fi səbilih لَعَلَّكُمْ تُفْلِحُونَ Sadaqallahul aliyyədim. Ey iman gətirən şəxsləri, ey Allaha inananlar. Birinci, təqvalı olun. İkinci, وَابْتَغُ إِلَيْهِ الْوَسِيلَ Allaha tərəf vasitələr axtarın. Allaha gedən yolda vasitələr, təvəssül budur. Vəsilələr, vasitələr, səbəblər axtarın. Və cahidu fi səbili və Allah yolunda təlaş eləyin, çalışın, cihad eləyin. Cihad çalışmaqdır, təlaşdır. İndi bunları eləyəndən sonra təqva, təvəssül və təlaş nə olar? Ləalləkum tüflühun. Bəlkə siz nicat tapasınız. 3 dənə t hərfi ilə başlayan söz nicat yoludur. Təqva, təlaş və təvəssül. Təqva və təlaşın izahını verməyəcəm. Çünki mövzum təvəssüldür. Təqva bir cümlə ilə deyirəm. Günaha zəmin yaranında günah etməmək təfəkkürünə sahib olmaq təqvadır. Günah zamanı özü saxlaya bilirsənsə təqvalısan inşallah. Allah bu rütbəyə yüksəltsin bizi. Ən ali rütbədir. Allah cəmiyyəti günah etməmək təfəkkürünə sahib olan bir cəmiyyət formalaşdırsın. İkincisi təlaş. Gecə gündüz insan çalışmalıdır. Bekar oturmamalıdır. Mən neyniyim? Düzgün şəkildə Rəbbimə çatım. Allahın qəbuluna düşüm, huzuruna düşüm. Namaz qılım, oruç tutum, nələr edeyim, nələr çalışmaq lazımdır. Boş ot, insan üçün çalışdığından başqa bir şey yoxdur.
Üçüncüsü təvəssüldür. Allah Taala yerin deyirəm, bunu yadınızda saxlayaq. Məni eşidənlər, Quran-ı Kərim Maidə surəsi 35-ci ayədə Allah Taala özü buyurur. Demir birbaşa məndən danışın. Deyir vabtağu ileyhil vasilə. Allaha vasitələrlə yaxınlaşın. İndi soruş, denən bu vasitələr nədir? Bugünkü izahım bunun üstünədir. Quran və hədislərə əsasən bu vasitə mən harda, axı bu vasitənin adresi olmalıdır, ünvanı olmalıdır. Hansı vasitələri axtarmalıyam Allaha tərəf gedəndə? Birinci vasitə Allah Taala'nın adlarıdır. Quran-ı Kərim Əraf surəsi 180-ci ayəyə əsasən deyirəm. Təvəssül vasitəsi birinci Allah adlarıdır. Lillahi əsmaul husna vəd'uhu biha. Allah üçün gözəl adlar var. Allahı o adlarla çağırın. Və alləmə Adəmə əsmaə kullaha. Adəm Peyğəmbərdə ilk öyrədilən adlar oldu. Adlar nədir, işim yox. Hələ birinci buradan Əraf 180-ə əsasən Allah buyurur, məni gözəl adlarla çağırım. Məsələn, elə bu qardaşımla oturum. Məsələn, adı qardaşımızın Elşaddır. Mən bir dəfə müraciət edirəm bila təşbih, istəyirəm daha dolğun düşünək. Ay Elşad, bu məni eşidər, bir söz desəm ona. Amma o şirin cana yatmaz. Hətta Allah bəndələrinə müraciətdə görürsünüz, ey iman gətirənlər, əmirdən qabaq, ey iman gətirənlər şirin müraciət edir. Amma məsələn deyərəm, ay Kərbəlayı, ay qardaş, ay mömin, şirin müraciət daha tez qəbula düşməkdir. Allahın huzuruna vasitələr Allahın gözəl adlarıdır. Maidə surəsi 112-dən 114-ə qədər olan ayələrdə həvarilər İsa Peyğəmbərə deyirlər ki, sənin Allahın gücü çatar bizə göydən süfrə göndərməyə. İsa Peyğəmbər deyir, elə deməzlər Allaha. Hələ birinci müraciətinizi gözəlləndirir. Rabbənəllahümmə, ey bizim Rəbbimiz, ey bizim Allahımız. Gözəl adlarla. Biz Qədr gecələrində bir dua oxuyuruq, Cavşən Kəbir duası. 1000 dənə Allahın adları var. Allahın adları ilə çağırırıq, gözəl adları ilə çağırırıq. Bizim dualarımız, Əhl-i Beytdən məsur olan dualarımıza baxın, Kümeyl duası. İlahi sənə and verirəm əzəmətüə, izzətüə, qüdrətüə. Əvvəl imamlarımız Allahın adları ilə çağırır Allahı. Duayı səmat var. Səmat, yəni adlar. Məfatihül Cinana baxarsınız, səmat duası. Allahın adlarını gətirib Allaha yalvarırıq. Ya Rəhman, Ya Rəhim, Ya Həlim, Ya Kərim, Ya Cəmil. Bu Allaha xoş gedir Allahı adları ilə çağırmaq. Hədisdə var, qoy bir neçə adlar barəsində hədis oxuyum. Hədisdə var, hər kim gündə 100 dəfə Ya Rəhim desə, onun bəd xasiyyəti dönər olar xoş xasiyyətli. Kim xoş əxlaqlı insan olmaq istəyir, gündə 100 dənə Ya Rəhim desin. Təsiri var Allah adlarının insanda. Kimin yaddaşı zəifdir, hədis buyurur, gündə 100 dəfə Ya Rəhman desin. Neynəsin? Ya Rəhman desin gündə 100 dəfə. Allah rəhmət edesin bizim böyük alimlərimizdən Ayətullah Əraki, onun halatında gördüm, deyir, qızın həccə göndərmək istəyirdi. Həccə göndərəndə bilmirdi neynəsin, məraciydən də, müştəhidlərdən də gedən vardı. Dedi, buna Ayətullah Şüveyri Zəncani gedirdi həccədə, dedi, mənim qızım da gedir onunla müğayət olsan. Həcc də elə bir yerdir, adam desə də müğayət olacam, elə o təvafda adam öz canının hayına qalır. Allah hər bizə nəsib eləsin inşallah. Dedi, qızım tövsiyə elədi. Dedi, qızım, bu səfərin çətinliyindən, asanda qalmaqdan ötürü, sağ gedib salamət qayıtmaqdan ötürü sənə bir dənə Allahın adlarını deyirəm, hey bunu zikr elə. Səfərin çətinliyi asanlıdır. Ya Hafizu, Ya Alim. Allahın adlarını. Ya Hafizu, ey hifz eləyən, ey bilən. Bunu zikr elə. Ağanın qızı həccdən qaydanda dedi, ata, bu zikrin bərəkətindən həccin heç bir çətinliyi çətin görünmədi mənə. İmam Əli əleyhissalamın münacatına baxın. Mövlaya, ya Mövlay. Ağanın münacatı var, Allahın adlarını çağırır. İlahi sən əzizsən, sən əzimsən, mən zəliləm. Özünlə Allahın öz bəndəçiliyi ilə Allahın adları ilə çağırır ki, ilahi kim rəhm eləyə bilər quluna, mövlasından başqa. Allahın adları ilə çağıracaq. Birinci təvəssül vasitəmiz nə oldu? Allahın adları. Bir, yadınızda saxlayın. İkinci,
Allahın huzuruna gedəndə yalvarışa vasitə ilə deyir, gəlin mənim huzuruma, Allahın nemətlərini xatırlayarlar. Allah, məni yaradan sənsən, nəfəsimi sən veribsən, vücudum və ruhum sənin əsərindir, övlad veribsən, sən veribsən, ümumiyyətlə mülk sənindir, mənim heç nəyim yoxdur. Ərəfə günü Allah nəsib eləsin, Ərəfat çölündə olasınız və İmam Hüseyin ağanın və İmam Səccad əleyhissalamın Ərəfə dualarını oxuyasınız, Allah nəsib eləsin Ərəfat çölündə. Ağa İmam Hüseyin əleyhissalamın Ərəfə duasına baxırsan, Allaha yalvarışda bununla yanaşır Allah. Allahın nemətlərini sayır. Allah mənə bir cüt göz veribsən, bir cüt qulaq veribsən, qulağımda sümüklərə qədər sən yaradıbsan. Sümük olmasaydı nə olardı, bu sallanardı qulağım. O nemətlərə qədər imam sayır. Bizə öyrədir ki, Allahın huzuruna gedəndə Allahın verdiyi nemətləri sayarlar. Aydındır inşallah. Üçüncü, tez-tez deyim, nəticə alım. Üçüncü təvəssül vasitəsi, Allahın huzuruna gedəndə adam günahlara etirafla gedər. Allah, mən günahkaram, gəlmişəm sənin huzuruna. İmamların dualarına baxanda, Ağa İmam Səccad əleyhissalamın duasıdır, buyurur. Fəqəd cəaltul iqrarə bizəmbi iləykə vəsiləti. İlahi, mən sənə yaxınlaşmaq vasitəsi günahlarıma etirafı mən qərar vermişəm ki, ya Rəbbəl aləmin, mən günahkaram, etiraf eləyirəm. Əli əleyhissalamın Kümeyl duasına baxın əvvəldə. Allahümmə qfirli, başlayanda bundan başlayır. Allahümmə qfirliyyəd-dünubəlləti təhvisud dua. Allah mənim dualarımı həbs eləyən günahlarımı bağışla. Allah üzümü qaraldan, abrımı aparan günahlarımı bağışla. Hey, etiraf eləyir, sonra istəklərindəyir. Və kullə zəmmin əznəbtuhu. Allah, bütün etdiyim günahlarla gəlmişəm sənin qarşıya. Məni bağışla. Adam günaha etiraf eləyərək yaxınlaşar Allah. Rəbbi zələmtu nəfsi. Yunus Peyğəmbər Yunusiyyə zikrində Allahın huzuruna qəbul üçün birinci yalvardı. Günahını etiraf eləyir. İmam Peyğəmbər günah eləməz ki. Sadəcə Allaha xoş gəlir insan. Məsələn, mən sənlə danışıram, qoy bir dənə də burada müqayisə edirəm. Sənin qarşında günahım yoxdur. Axı, istəyirəm sənə bir söz deyirəm. Deyirəm, hacı bağışlayın, üzr istəyirəm. O söz bilirsən nə qədər cana yatımlıdır, ədəbdir. Yaxınlıq yaradır. Bağışlayın, üzr istəyirəm, sizə bir söz deyə bilərəm. Axı, nə günahım var səndən bağışlamaq istəyirəm. Sadəcə bu xoş gedir, Allaha xoş gedir ki, adam yaxınlaşında inşallah ki, günahın yoxdur, Allah günahlarımızı bağışlasın. Hamımız Allahın huzurunda günahımız çoxdur. Allaha xoş gedir, ilahi, günahkar bəndə ön gəlir. Getdin Kəbəyə, getdin Kərbəlaya, getdin Məşədə, denən günahkar bəndə gəlib, ilahi, bağışla. Bu belə. Dördüncü vasitə, vəsilə, təvəssül vasitəsi Qur'andır, Qur'an. Allahın kitabı. İmam Zeynül Abidin aleyhissalam Qur'anın xətmi duasında belə buyurur. Vəc'alil Qur'anə vəsilətən lənə, ilahi, bu Qur'anı bizlə öz arasında vasitə qərar verir. Biz Qədir gecəsində bizim çəkirlər, paylaşırlar, gülürlər. Biz Qur'anı neyinirik? Başımıza qoyuruq. Sonra deyirik, Allahümmə bihaqqi hadəl Qur'an. Allah, səni and verirəm bu Qur'anın hörmətinə. Və bu Qur'anı göndərdiyin şəxsin hörmətinə. O təvəssüldür. İndi denən Qədir gecəsinə məxsusdur. Mən başqa vaxt eləyə bilmərəm. Çəkinmədən İmam Rıza aleyhissalamın hədisdir. İmam Rıza aleyhissalam buyurur, haçan çətinliyə düşdünüz, 2 rəkət hacət namazı qılın, Qur'anı qoyun başıza, bu bizim əqidəmizdir. Deyin Allah, sənə and verirəm bu Qur'anın hörmətinə, bu çətinliyi asanlar. Bu təvəssüldür. Çünki Allahın bizə göndərdiyi Qur'ana hörmətdir. Mən Allahla öz aramda Qur'anı vasitə qərar verirəm. 5-ci, bunların hər bir nizahı var. Mən istəyirəm, vaxt tamam olmamış, nəticə alam. 5-cisi, Nəhcül Bəlağənin 110-cu xütbəsində Əmirul Möminin İslam təvəssül haqqında danışanda buyurur, Əuzu billah, İnnə əfdələ mə təvəssəlu bihil mütəvəssilun iləllah, əl-imanu billah və rasulih vəl-cihad və iqamis salat və itaiz zəkat və s-som vəl-hac vəl-umrə və silətur rəhm və sadaqatus sirri vəl-alaniyə. İmam sayır. Allahla bizim aramızda təvəssül vasitələri Həzrət buyurur. Dedim, Nəhcül Bəlağənin 110-cu xütbəsidir, baxarsınız. Həqiqətən ən əfzəl
təvəssül vasitəsi təvəssül eləyənlər üçün Allaha imandır. Allahla bizim aramızda iman olmalıdır birinci. Allah, mən sənə inanıram. İman. Əlbəttə, əməli şəkildə. Peyğəmbərə iman. Cihad. Fəddələllahul mücahidinə aləl qaidin. Allah Quran-ı Kərimdə buyurur, Allah mücahidləri oturanlardan üstün qərar verir. Fəzil. İqamis salat. Namaz Allahla bizim aramızda vasitədir. Namazsız getmək olmur bu yolu. İza hazanaka amrun şadid fasalli rak'atayn. Hadis buyurur. Elə ki sənə hüzün, qəm, qüssə üz verdi, 2 rəkat hacət namazı qıl. Bayaq dediyim kimi. Namaz qıl, Allaha yalvar. Allah təbarək və Teala Bəqərə surəsi 145-ci ayədə nə buyurur? Vasta'inu bis-sabri vəs-salat. Allahdan namazla, orucla kömək istəyin. Yəni namazsız, orucsuz məndən kömək istəməyin. Namaz, oruc bizlə vasitədir Allah arasında. Namazla, orucla kömək istəyin. İtaiz zəkat, zəkatla kömək istəyin Allahdan, vasitədir. Allahın əmridir zəkat. Savm, oruc vasitədir. Həcc vasitədir Allahla insan arasında. Ümrə ziyarəti vasitədir. Silətur rəhim, qohum əqrəbə ilə əlaqə. Allaha xatir qohumların üzünə gedində. Niyə Peyğəmbərimiz buyurur, Allah ömrünü uzadır o adamın? Allaha xoş gedir, vasitədir. Sədəqətus sirri vəl alaniyə, aşkarda və gizlində sədəqə vermək Allahla insan arasında vasitədir. Hədis demirmi məyər sədəqə verəndə əlizi öpün? Elə bilin ki, əliz məazəllah, bu cisim deyil Allah, elə bilin Allah əlinə dəydi. Çünki o Allahın kitabında, Allahın huzurunda o dəyər tapdı. Altıncısı, mənim saydıqlarımın nəticəsi bu altıncısıdır. Sözüm bu altıdadır. Peyğəmbərimiz buyurur, vəsilədən, vasitədən danışır. Mən kuntu vəliyyə fəaliyyun vəliyyə. Mən kuntu imamə fəaliyyun imamə. Mən kuntu əmirə fəaliyyun əmirə. Mən kuntu nədirə fəaliyyun nədirə. Mən kuntu hadiyə fəaliyyun hadiyə. Mən kuntu vəsilətəhu iləllah fəaliyyun vəsilətəhu iləllah. Vəsilətəhu iləllah. Məanül əxbərdə Şeyx Səduq gətirir bu hədisi. Mən kimin ağasıyam, Əli onun ağasıdır. Mən kimin imamıyam, Əli onun imamıdır. Mən kimin əmiriyəm, Əli onun əmiridir. Mən kimin nəziriyəm, yəni o günahlardan qorxudan, axirət əzabından qorxudan, Əli onun nəziridir. Mən kimin hidayətçisiyəm, Əli onun hidayətçisidir. Mən kimin Allaha tərəf vəsiləsiyəm, vasitəsiyəm, Əli onun vasitəsidir. İmam Sadiq ağa buyurur, Nəhnu vasilatun ilallah. Bizi Allaha gedən yolda vasitə. İmamlar Allahla bizim aramızda təvəssül vasitəsidir. Əlbəttə 5 dənə saymışam ha. Ay gözün kör olsun imamətlə müxalifət eləyən. Mən 5'in saymışam, imamətə əqidəsi olan cümə xütbəsində 5'in saymışam, 6-cı deyirəm, Allah bizə imam göndərib özü ilə bizim aramızda vasitə. Denən hansı dəlilə, mənim yaxamdan yapışacaq, tez deyəcək, Qurandan dəlil gətirir. Qurandan dəlil gətirən buyur. Nisa surəsi 64-cü ayə. Allah Teala buyurur. Əudu billah. وَلَوْ أَنَّهُمْ إِذْ ظَلَمُوا أَنْفُسَهُمْ جَاءُوكَ. Ərəb dilində bilənlər bilir. جَاءُوكَ فَاسْتَغْفِرُوا اللّٰهَ وَاسْتَغْفَرَ لَهُمُ الرَّسُولُ وَلَوَجَدُوا اللّٰهَ تَوَّابًا رَحِيمًا. Ya Peyğəmbər, ya Peyğəmbər. Biz hər elçini, ayənin əvvəldə belə idi. وَمَا أَرْسَلْنَا مِنْ رَسُولٍ إِلَّا يُطَاعَ بِإِذْنِ اللّٰهِ. Biz hər elçini, Peyğəmbəri Allahın izniyle ona məhz itaət edilsin deyə göndərdi. Peyğəmbərə xüsusi məhz, yalnız Peyğəmbərə itaət edilsin deyə Peyğəmbər göndərdi. Allahın izniyle. Yadınızda saxlayın. Əgər onlar özləri, indi Allah buyurur, mən elçi göndərmişəm, rəsul göndərmişəm. Əgər onlar özlərinə zülm etdikləri zaman, yəni günah eləyən zaman, Cəukə, niyə bayaq onun intonasını oxudum? Sənin yanına gəlib bağışlanma istəsələr, ya Peyğəmbər bizim üçün təvəssüldür də, bizi Allahdan istə bağışlasınlar, bağışlasın və Peyğəmbər də onlar üçün bağışlanma diləsəydi,
əlbəttə ki, Allah tövbələri qəbulən və rəhmli olduğunu görərsən. Ya Peyğəmbər, sənin yanına evdə oturub deməsinlər, Allah sən məni bağışla. Sənin huzuruna gəlib desələr, ya Peyğəmbər, Nisa surəsi 64-cü ayə, yadınızda saxlayın. Caukə, sənin huzura gəlib Allahdan bağışlanmaq istəsələr, sən də onlar üçün ağız açsın, desin Allah bağışla, görəcəksən ki, Allah bağışladı. Hə? Tövbələri qəbul eləyəndir. Allah görəcəksən. Birbaşa imamın, Peyğəmbərin Allah yerində qoymaq şirkdir. Qardaşlarım, 3 dənə ərəb sözü deyəcəm. Məallah, dunillah, iznillah. Məallah, Allahla birgə çağırasan. Deyəsən, məazəllah, əstəğfurullah, Əli, Allah, ya əmirəl-müminin, ya Əli, mən səni Allah bilirəm, ona görə deyirəm, ya Əli. Bu şirkdir, Şiənin əqidəsində bu şirkdir. İmam Rıza aleyhissalamın yanında bir dedi, Əliyyün razıquna, Əlidir bizim ruzu verəmiz. İmam çox narahat oldu, durdu ayağa, dizinə döyə-döyə narahat oldu. Dedi, Əli aleyhissalam bizim kimi bəşərdir, amma imamdır, Allahın höccətidir, vəlisidir. İfrat, qolov olmaz. Məallah, bunu Şiənin əqidəsidir. Məallah olmaz, Allahın ya. Dunillah, Allahsız da olmaz. Allahı qoyasan bir tərəfə, birbaşa deyəsən ki, yox elə, ya Peyğəmbər, ya Əli, mən Allahı yox, səni bilirəm. Bunlar ikisi də şirkdir. Beeznillah. Mən ya Peyğəmbər deyirəm, ya Muhammed, ya Əli deyirəm ilahi. Allaha bunlarla yaxınlaşıram. Allah, bunlar sənin Peyğəmbərin imamındır. Ona görə bunlara müraciət edirəm. Sənin Nisa 64-cü ayəyə əsasən. İmam-ı Sadiq aleyhissalam biiznillah da təvəssül, yadınıza saxlayın. İznillah, ayə əsasən. İmam-ı Cəfər-ı Sadiq aleyhissalam bir dəfə yemək yedi. Yemək yenidən sonra deyir, əşşükrü lillah və rəsulü. Şükür olsun Allaha və onun Peyğəmbərinə. Şükür, təşəkkür. Mən sənə təşəkkür edə bilirəm, ya yox. Şükür olsun Allaha və onun Peyğəmbərinə. Əbu Hənifə dedi, şirk oldu. Tez bu xəstəliyə düşənlər var. Şirk deyil. Ağa buyurdu, Quran oxumayıbsan. Allah Teala Tövbə surəsi 74-cü ayda buyurur, Əğnahumullahu və rəsuluhu min fəzli. Allah və Peyğəmbər onları öz fəzlindən varlandırdı. Peyğəmbərin ətrafında olanlar əvvəlcə kasıbdırlar. Mühacirlər gəlmişlər Məkkədən Mədiniyə, acından qırırlar. Xurma çörəklə Peyğəmbər onları saxlayırdı. Ənsarlar da kasıblar yığılmışdı Peyğəmbərin başına. Allah Tövbə 74-də buyurur, Allah və Peyğəmbər onları varlandırdı. Bu şirk deyil, qorxmayın. Və Peyğəmbər nəyə kardır? Allah Peyğəmbərin vasitəsini onları varlandırdı. Peyğəmbər maliyyat topladı, cihadlar elədi, qənimətlər gətirdi. Bunu Allah birbaşa eləmədi ki, Peyğəmbər vasitəsini elədi. Allah və Peyğəmbər varlandırdı. Biz əgər bu günləri dünya süfrəsində əyləşmişik, Peyğəmbərin nurunun hörmətinə əyləşmişik. İmam Sadiq ağa buyurur, Quran əsasında mən deyirəm, Allah və Peyğəmbər sənə şükürlər olsun. Bəli. Sonra nəticə alıram, sözümü qurtarıram, Qurana yenə müraciət edərək. Tabut səkinə vasitəsidir. Quran buyurur, Allah təbarək və təala Bəqərə surəsi 146-cı ayədən özü yuxarı baxarsınız, evdə də ayələri oxumuram, bir cümləsini oxuyuram. İnnə ayətə mulki ən yətiyəkumut tabut fihi səkinə. Musa Peyğəmbər Musa Peyğəmbərin bilirsiniz, dünyaya gələndə Firon istəyirdi öldürə, Allah vəhy elədi Musa Peyğəmbərin anasına, qəlbinə atdı, onu qoysun bir sandığa, Musa Peyğəmbəri atsın dəryaya, Nil dəryasına, atdı da. O gəldi Fironun bağçasına çıxdı, Firon onu açdı Asiya ilə, gördülər uşağı var. Asiya o sandıqda uşaq gəldi deyə bərəkətli bir sandıq, tabut Quran buyurur, onu götdü qoydu saraya, dedi bu mənə uşaq gətirir. Sonra o sandıq qaldı Musa Peyğəmbərə. Musa Peyğəmbərin xilaskarı o vasitə olmuş deyə. Musa Peyğəmbər o əcdahıya dönən əsasın, döyüş paltarlarını qoyurdu onun üçün. Və Musa Peyğəmbərdən də sonra bu bərəkət mənbəyidir deyə bu sandıq, ilahi dəyər var bunda, baxmayaraq görünəndə, bu gözlə görəndə qutudur, sandıqdır. Onu Bəni İsrail müharibələri gedəndə öndə aparırdılar. Haçan onu öndə aparırdılar, döyüşdə qələbə çalırdılar.
Bir zaman ona olunan hörmətsizlikdən o sandıq itdi, qeybə çəkildi. İndi Allah Musa peyğəmbərdən sonra Firavunlar hücum edirlər Musa peyğəmbərin qovmuna. Gəlirlər zamanın peyğəmbəri Samuel və ya Şəmuel peyğəmbərə şikayət edirlər ki, bunlar bizi əldən saldı. Allahdan cihad əmri al və bizə rəhbər istər. Niyə özləri rəhbər seçənmirlər? İlahi rəhbər istəyirlər. Bizə rəhbər istə. Baxarsınız yenə deyirəm 146-dan üzü yuxarı Bəqərədə. Bu peyğəmbər deyir, mən cihad əmri alsam, qaçmazsınız. Dedi, ola bizi qırırlar onsuz da, hara qaçırıq? Peyğəmbər cihad əmri alanda, bunların çoxu qaldı, qaçdı, azı qaldı. Quran demir sayın, hədis deyir 313 nəfər qaldı. Bu 313-də nə var? İnşallah Allah onu görməyi bizə nəsib eləsin. Və bizi də onlardan eləsin inşallah. Sonra bir də dedi ki, bizə rəhbər, bəs özümüz rəhbər seçənmirik. Allah Teala buyurdu, ayədə buyurur. Biz Talutu rəhbər göndərdik, Talutu. Talutu göndərəndə dedilər, o bir kasıbdır. O bizə rəhbər olmaz. Allah burada buyurur ki, ona bəstətən fil cism, güc vermişəm, fiziki güc və elm vermişəm. Buradan da məlum olur ki, ilahi rəhbərdə deyərək güc və elm olsun. İndi burada bir dənə nöqtə çıxıram, qaydıram söhbətimi. Sizə and verirəm Allaha. İlahi rəhbərdə Allah o ayədə güc və elm tələb eləyir. Kimin barəsindədir ki, Zülfüqar kimi qılınc olmaz, Əli kimi cavan mərd olmaz. Uhud davasında gəlir Cəbrailin səsi. Güc bunda. Kimin barəsində Peyğəmbərimiz, mən elmin şəhəri, Əli onun qapısı. Elm də bu kişidədir, güc də bu kişidədir. Quranın o təqdimasına əsasən. Niyə bunu kənara qoyub, üzr istəyirəm, 40 il bütə sitayiş eləyəni salırsan müsəlmanların Allah ilə öz arasına. Ona görə pərakəndəlik düşür. Hə, ən yətiyəkumut tabut innə ayətə mülki. Onun məlikliyin ayəsinin nişanəsi budur ki, Musanın o sandığı, itən sandığın gətirəcəyi sizə uğur vasitəsi. Fihi səkinətün, o sandıqda nə var? Allah bilir, onda qəlb aramlığı var. Onu görən kimi hamı aram olur. Musa Peyğəmbərin qoyulduğu sandıq mənə aramlığı verir, Quran buyurur. Əmirül Möminin yatdığı məzardakı o sandıq zəri, İmam Hüseyin əleyhissalamın zərihi mənim qəlbimi aramlaşdırır. Axı, sənin qəlbin xəbisdir, sənin qəlbi aramlaşdırmır. Nə istəyirsən, məni aramlaşdırır. Mən bu günah dünyasından çıxıb qaçanda, mən elə ki, ağam İmam Hüseynin o qəbrin, o sandığın görəndə qəlbim aramlanır, təmizlənir, cilalanır. Bunlar mənlə Allah arasında vasitədir. Mənsur Dəvanəqi Muhammed İbni Abdullah adlı bir mömini Bağdadda zindana saldı. Həmid İbni Abdullah deyir, getdim həmin ili Məkkiyə, Ərafatda İmam Sadiq əleyhissalamı gördüm. Allah nəsib eləsin. İnşallah qarşıdan hacılarımız hazırlaşır getməyə. Allah sənə and verə Muhammed Ali Muhammed, arzusunda olanlara nəsib elə. Allah həccə gedənləri səlamət apar, səlamət qaytar. Allah həqiqi hacılarımızın sayın və bərəkətini artır, ya Rəbbəl aləmin. Bunun barəsində də əks təbliğatlar gedir. Həcca getməkdənsə burada neynə, həccə getməyəndə adam burada eləyə bilməz. Vacibatı yerinə yetirməyəndə müstəhəbbat olmur. İmam-ı Sadiq əleyhissalam deyir, gördüm, Həmid İbni Abdullah deyir, mənim dostumu Muhammed İbni Abdullahı Mənsur, məlun tutdu, saldı zindana. Getdim həccə, Ərafatda gördüm İmam-ı Sadiq əleyhissalamı. Dedim, ağa, mənim dostumu Mənsur tutub zindana salıb. Ağa dərhal əlin qaldır. Dedi, Allah, səni and verirəm Muhammed Ali Muhammedin ehtiramına. Allahümmə sallallahu. Muhammed İbni Abdullahı zindandan azad elə. Allah cəmi zindanda olanları, möminləri xüsusən azad eləsin. Duanı elədi, deyir, Həmid İbni Abdullah deyir, qayıtdı, imam mənə dedi, Vəllah, xəllu, səbilə sədiqik. And olsun Allaha qardaş, sənin dostun, açdılar qapısını, buraxdılar. Ərafatda dua eləyən kimi. Telefonumuzun səsini alaq inşallah. Ərafatda dua eləyən kimi. Deyir, onda telefon yox, zəng eləyəm deyəm ki, dostum buraxdılar, yox. Qayıtdım Məkkədən, gəldim Bağdada, gəldim gördüm, dostum azadlıqdadır. Dedim, qardaş Muhammed İbni Abdullah, səni nə vaxt azadlıqdadır? Dedi, Ərəfə günü axşam çağı mənim qapımı açdılar, buraxdılar. İmam Sadiq əleyhissalamın duası. Təvəssül budur, Allah yanında vəcih olan abrıçlərə deyirəm ki, Allah, bunun hörmətinə,
ay İmam Əmirül-Möminin, ay İmam Sadiq, siz bizim üçün dua elə. Birdən qayıdıb deyirlər, bu gözləri olan, bəsirət göz olmayanlar deyirlər, ölüdülər. Allah şəhidə deyir, ölü deməyin. Və la təqulu limən yuqtalu fi səbil anvat deməyin, ha, qadağan eləyir. Deyir, şəhidə ölü deməyin. Allah yolunda öldürülənlər ölü deməyin. Allah axı öldü, yapardıq, bastırdıq, kəfənə düşdük. Deyir, və lakillə təşəvvürün, sizin ağlınız çatmaz onun diriliyinə. Birdən demədim, Allah sən qadağa qoydun, şəhidə ölü deməyin. Birdən qəlbimdən keçər, dilimə, Allah bilir, və la təhsəbənnəlləyinə qutilu fisəbil, qəlbindən də keçirtmək, Allah yolunda ölənə ölü demə. Və lakillə, onlar Allah yanında ruzilənirlər. Yaxşı, Allah yolunda öldürülən İmam Peyğəmbər yox, şəhidi deyir, ölü demə, ağlın kəsməz, qəlbindən keçirtmə. Mənim ağam Əmirül-Möminin ibadət mihrabında Allah yolunda öldürülüb. Mənim ağam İmam Hüseyin Əsəlamı Kərbəlada irba, tikə doğru eləyiblər. Sən necə deyərsən ona ölü? Məni yaradan Allah deyir, ölü demə. Yaxşı, mən gedirəm, diri imamın huzurunda Allaha yalvarıram. Sən bunu mənə qadağan eləmək istəyirsən, təvəssül inkarım. Mənsur İmam-ı Sadiq əleyhissalamı qutardım burada. Bizim söhbətimizin dadı Əhl-i Beyt əleyhissalamın zikrindədir, duzu oradadır, şirinliyi oradadır. Mənsur İmam-ı Sadiq əleyhissalamın evinə od vurdurdu. Salam olsun nənəsi Zəhranın qapısı kimi qapısı yanan ağama. Bu məscid də İmam-ı Sadiq əleyhissalam adınadır. İmam-ı Sadiqin evinə od vurdu. İmam-ı Sadiq əleyhissalam alovun içindən birdən birazdan çıxdı. Dedilər, ağa o səni yandırmaq üçün oldu. Necə oldu çıxdı? İmam buyurdu, Ənəbn-i İbrahim, Xəlilur Rəhman. Mən od yandırmayan İbrahim Xəlilullahın, Allahın Xəlili İbrahimin oğluyam. Necə Allah əmr elədi, od İbrahim üçün Gülüstan və soyğul, mən də onun oğluyam. Amma dönüb deyirəm, cümə günü də üzr istəyirəm, bunu deməyəndə mənim hövsələm darıxır. Dönüb deyirəm, ağa İmam-ı Sadiq, bu od sizə və bizə tanışdır, elə sənin qapından olmayıb. Biz xanım Zəhra qapısından tanımışıq odu. Biz Kərbəlada yanan xiymələrdən o oda tanışıq. Allah bizi Muhammed Ali Muhammeddən ayrı salma. Allah cümə günüdür, ölənlərimizin və şəhidlərimizin ruhun bu cümə günü bizdən şad elə. Allah zamana imamının zuhurunu təcil elə. Allah bacarıb istəyə bilmədiyimiz xeyirləri İslam ümmətinə nəsib elə. Allah əzəmət-i qüdrət və an verirəm. Hər möminənin, bizi eşidənlərin, burada əyləşən əzizlərimizin qəlblərində nə hacətləri var, rəva dərdlərinə dəva elə. Bismillahirrahmanirrahim. İnna a'taynakal kavthar fasalli li rabbika vanhar inne şaniyeke huvel abtar. Sadaqallahul aliyyul azim.